Salam. Salam əziz dostlar. Sizi Topsu kanalında xoş gördük. Bugünkü dərsimiz zaman olacaq. İndiki zaman. Настоящее время. Настоящее индики время, zaman, vaxt. Rus dilində 3 zaman var: indiki, keçmiş, gələcək. Ən mühümü bunlardan də ən məsuliyyətlisi indiki zamandır. Belə dey, loridində desey vaxtda parandı, indiki zamandır. Ən mübbümü də indiki zamandır. Ən çox istifadə olunan da indiki zamandır. Bu dərsinin sonunda siz indiki zamanda feilləri xallandıra biləcəksiniz. Başladıq. Nə təzə vaxt, indiki zaman 2 tip ilə düzəlir. 1-ci tip, 2-ci tip. Yaxşı, bu 1-ci, 2-ci tip nə deməkdir? Baxaq aşağıya. Azərbaycan dilində məxsel forması var. Bu məsəl rus dilində infinitive. Infinitive deməyidi. Infinitive rus dilində sonluqları Çernihkiy znak. Çernihkiy znak. Ç, ç, ç t i ilə düzəlir. Həmçinin sözün sonu -at, -at, -it ilə də təsir bulanmaq sonra mən izah edəcəyəm, təxmini anlayış elədir. Yaxşı, birinci, ikinci tip nə demək idi? Elədir, baxsaq, ə, demək rus dilində feilli halandırmaq üçün Məsdər formanı e feildən çıxarırıq. Yəni t mərkəzini təsbiləyici infinitivedir. Yəni məsdər formadır və bu məsdəri biz sadədə götürürük. Yazmırıq, demirik. Hallandırmaq üçün əylə indiki zamanda təbii ki. Mən şəxsi götürək belə bir fel делать. Делать rusca ilə etməkdir. Hər hansı bir işi fərq etmir. E, dəlatı şəxsə hallandırmaq düzgün hallandırması üçün tərkib mərkəzini ki, məsələn, formanı atırıq. Şəxslərə uyğun olaraq sadəcə kökü saxlayırıq. Dela hər birində dela yazılır və şəxsə uyğun olaraq odalanın sözünə, sözün sonuna hərflər və ya sonluqlar artırırıq. Bu nə deməkdir? Mənim şəxsində ya olaraq you artırılır. Ya dela you. Bu you e, e, məna verir edirəm. T yenə yəni, tanınmışında dela qalır yenə. Də. T dela yes. Yəni t də olur yes. Bax birinci hallanma, yadınıza saxlayın. Ye olaraq şəxsləri də hallanır. Bu əhəmiyyətlidir. Bunu özünüz öyrənəcəksiniz. Bunu əzbərləyəcəksiniz. Он она. İndiki zamanda ə, qadın ə, belə deyək, fel olaraq qadın-kişi cinsi bilinmir. Onda sonluğu yetti, ana üçündə sonluğu yett olaraqdır. Ана 10 дела ет, yaxud ана дела ет. Fərq etmir. Sonra мы мыта емdə yem. Мы дела ем. Bu, dela yete. Voda yete. Yete. Bu deyə edir. Ani dela yut. Məni şəxsində yudusa, bud ani də olacaq yut. Bu belə unutmuruq. Ye ilə düzənlən. Fəillər birinci tipa aiddirlər. Çünki ikinci tipdə ila sonluqlar düz gəlir, eyni gəlir. Yo da ş də neqiznaktı bunda da tə. Sadəcə yerin y hərfinin yerinə i hərfinə qoyursunuz. Sonra ikinci tipə baxaq. İkinci tipin məsəl forması x-dir. İt mərkəz nakt. İt mərkəz nakt. Burada t mərkəz nakt, orada i t mərkəz nakt zəpis kökü götürürük. Sözün kökü govur. Govur. Govur gədimə rüstəndə danışmaqdır. Bu govur bütün şəxslər üçün yazılır. Bütün şəxslər də gova gəlir. Sadəcə sonluqlar qırmızı hərflərə fikir verin, onlar ilə dəyişilir. Mən şəxsində indiki zamanda qovarit felinin mənası deməkdir. İkinci mənası danışmaqdır. Əsası demək deməyidir əsl məna formatı anlamında. Yəni hekayəyə dəhs etmək anlamında deyil. Nə isə iləşir danışmaq. Govorit feili it ilə qurtarıb və bu ikinci tipə aiddir. İt sonluğuna görə yadınızda saxlayın. Feilin sonu it, miyəkkizna ilə bitirsə, it ilə bitirsə, bu ikinci tip hallanmadır. İt sonluğunu atırıq Sadəcə mən şəxsi üçün u əlavə edirik, qovarın sonuna. Yazıb al u mən deyirəm. Ты говоришь, ся дейirsən. Baxın, ikinci tipdə t da sonluq olur iş. Birinci tipdə t da sonluq olur yaş. Fərq budur. Yəni. Он yaxud она говорит. Мы говорим. Вы говорите. Они говорят. Они говорят, onlar deyirlər. Yəni mən deyirəm, sən deyirsən, o o deyir. Mən gəvərim bizirik, və govorite, siz deyirsiniz, onlar говорят, onlar deyirlər. Yəni buc qurulur indiki zamanın felin sonu. Sadəcə bu tərəflərlə sonluqların ar tərəf İndiki zaman düzəlir. Amma hər şeyin istisnası olduğu kimi, rus dilində də istisnalar vardır. Fəelin sonu oç, uç, uç, yəc, uç, təyinəti zəkcə bu fellərlə bitirsə yadınızda saxlayırsınızsınız ki, bu feillər birinci formaya aiddirlər. Və onlar birinci forma kimi də hallanırlar. Yəni e hərfi olaraq yəyin hallanır. Hər bir qaydada istisna olduğu kimi, bu qaydada da istisna var. Təbii ki, istisnalar həmişə azdır. Birinci hallanmadan ümumiyyətlə bilmək istəyiriksə birinci tip hal alınmırsa ikinci tip hal alınmır. Biz baxırıq t və t yəki znakdan öncə gələn hərfə. Hansı sait t yəki znakın qarşısında qalıb? Məsələn, əgər t mərkəz znakın qarşısında a hərfi varsa, yəni at, o olaraq ot, u hərfi uç yəfiyec. Yəhöt təmiyyətiznək t, A, t məkiz, olaraq varsa, mədə bu birinci hallanmadır və biz bütün şəxsləri y kimi, yəni e, daskada göstərdiyimiz kimi şəxslərin sonunda y olaraq artırırıq. Mən şəxsinə y olur, ani şəxsinə yütülür, qalanlarda ylar ye ilə. Yeş, yət, ye yim, ye yetir düzəlir. İstisna nədir burada? Bir neçə feili var çı. İndi görürsüz dostlar, bunların sonluğu sadladığım aç-uç, uç yet deməkli zəncollar ilə bitməyib. Bitir iç ilə. Birić. Stilić. Zijdiça. Zaybiça. Esər. Bu feillər iç ilə bitsə belə səravno, yəni onsuzda. Səravnonun mənası onsuzda birinci hallanma kimi hallanır. Yəni bunlar istisnadır. Bu feillərin sonu iç ilə bitsə də, bunlar birinci hallanmadır. Biz bilirük, iç sonluğu yalnız ikinci feilə aidd, ikinci tip hallanmayaikdı, amma ev yoxdur. Bu feillər istisnadır. İç ilə bitib olsun, amma birinci Çüb kimi hallanır, unutmuruq. Sonra keçdik ikinci tip hallanmaya. İkinci tip hallanmada bütün iç ilə bitən feillər aiddir. Bütün feillərin sonu iç ilə bitibsə bu feillər ikinci forma kimi hallanır. Təbii ki, istisnası da var. Yəni sodaldığımız bir iç stilik zürdici azıbıca səsr bunlar iç bu həmin iç var ki qotarıb biz birinci tipə hallandırdıq. Yəni bu feillərdən savay, yəni biz deyirik ikinci feillə ikinci hallanmaya aidddir bütün sonluqlar içlə bitibsə. Amma birinci tipə hallandırdığımız o feillər bir iç stilikdən savayə. Onlardan savayə. Həmçinin biz bildik yenə təcərrəlanm ikinci tipa ikinci tipəlanmaya aiddir felin sonu iç ilə bitənlər fərqi e, istisnası var istisna 11 feili var ki onların feili e, sonu fərqli qotar iç ilə qotarmayıb amma ikinci hallanma kimi hallanacaq məsələn dışət dırğat gnať Ненавидить слышать вертеть смотреть видеть обидеть терпеть зависеть была 11 feel iç ilə hallanmasa da ikinci hallanma kimi yəni iylarla hallanacaq İkinci hallanma kimi hallanaca bunu yaddımızda saxlayırıq. Tak, indi izah keçək. Tək qaydanı göstərib dərsə bağlamaq düzgün deyil. Bəzi müəllimlər bunu eləyirlər, amma izah lazımdır. Derək, keçək çalışmaya, hallandıraq. Nə olan şeydir bu indiki zaman? Tak, dostlar, görürsüz, bura da yuxarıda 3 fel yazılıb знать tanımaq bilmək думать düşünmək дума sözü özü tə merkezinə qatsaq qədim rus dilində düşüncə fikir deməyi idi Və müasir dildə думать olaraq deyilir indi buzur halladır читать oxumaq yəni nəğmə yox indi qəzət oxumaq kitab oxumaq hər hansı bir yazılı mətnə oxumaq anlamında gedir читать İndiki biz bu üç feili şəxsə uyğun olaraq sonluqların düzgün qoyacaq və belə də şəxslərə uyğun olaraq bu feilə indiki zamanda hallanmış olur. Və bütün feillər bu formada hallanacaq. Başladıq. Yadımıza salırıq. 1-ci ya şəxsinin sonluğu indiki zamanda nədir? Düşünürük. Mən Olor. Znayu, bilirəm, tanıyıram, duyam, mən düşünürəm, çitayıram, mən oxuyuram. Və ondan sonra nə? 2-ci dərəcəli sözləri, isimləri qoya bilərsiz. <coughs> sonra t şəxsinin sonluğu nədir? Düşünə. Bəli, t şəxsinin sonluğu olur yer. Znay yer ты знаешь, сән bilirsən, sən tanıyırsan. Ты думаешь, sən düşünürsən. Ты читаешь, sən oxuyursun. Unutmuram bunlar birinci tip hallanmadı bu feillər. Sonra on ana şəxsinin sonluğu eynidir indiki zamanda. Yadımıza sa salırıq on ananın sonluğu nədir? kamdiktorə belə dey. Faulzaya basırsınız, videonu və düşünürsüz. Bəli. 10 On, On, ana onun sonluğu 7. 10 ana знает. O o bilir. 10 ana думает. O o düşünür. 10 ana читает. O o oxuyur. Nəsən, bilənlərəm. İndi düşünürəm. Мы сейчас синусомлор, yemdi, yem. Мы знаем, biz bileri, tanıyırıq. Мы думаем, biz düşünürük. Мы читаем, biz oxuyuruq. Мы сейчас синусомлор, nədir? pauzaya qoyuruq. düşünürük. dəli. bu şəxsinin sonluğu y et y et yə. vəznayite siz bilirsiz, siz düşünürsüz. və unutmuruq. bu şəxsini bir anda yazdım burda. bu nə üçündür? v balaqza bu şəxsə deyək təxminən. cənf formadadır. siz olaraq Hörmət anlamında da tək adamı da siz deyilir. Rus dilində eyni belədir. Cəmdə də, təkdə də eyni hal alınmadır. Вы знаете, сиетаняешьсыз, siz bilirsiniz. Вы думаете, siz düşünürsüz. Вы читаете, siz oxuyursunuz. А мысында етиdə. Ани, ани şəxsinin son lobunu yədimiz salırıq pauzaya qoyuruq, düşünə bilərik. Bəli. Aynı şəxsinin sonluğu yutdur. Aynı znayut, onlar bilirlər. Ani dumayut, onlar düşünürlər. Ani chitayut, onlar oxuyurlar. Bu qədər, yəni asandır əslində. Buna baxmayaraq ən məhsuban zamanlardan rus dilində belə deyək, zamanların məsuliyyətçisi də ə, indiki zamandır. indi ikinci tipi hallandıraq. Burda isə ikinci tip hallanmadı. 3 fel qoyulub, üçü də it ilə bitib. varit, bişirmək, qaynatmaq. verit inanmak. Darıt. Hədiyə vermək. Hədiyyəmək. Sonluq olaraq, dediyim kimi, içində bitib beş şəxslərinə uyğun olaraq biz indi hallandıracağıq. Tak, yəqin də səhv aldım. Ya şəxsinin sonluğu nə ilə bitir? Düşünürük, pauzaya qoyuruq. Belə y olur mən şəxsinin sonu. Ya var u mən bişirəcək Gaynatra ya veriu men i nanara ya dariu men hediyye edirim. Burda hamısında görürsüz çöklər qurulub. Dar ümumiyyətlə qadın rus dilində verci və ya inə dilində də ümumiyyətlə verciyə hər hansı bir insana verci veriləndə dar kimi deyilir. Tak. Ti de şəxsi, sən şəxsi, ti. Sonluğu hansı Sonluğu belə bitir, hansı hərflərləndə bitir? Düşünürük, pauzaya qoyuruq. Bəli, iş sonluğu ilə bitir. T bariş sən bişirirsən, sən qaynadırsan. T veriş sən inanırsan, t dairiş sən hədiyyə edirsən. On ana sonluğu ikinci səhfdən elə düşünürük. Bəli, on ana varid, on ana verir, on ana darid m şəxsinin sonluğu nədir? Düşünürük. Pauzaya qoyuruq. Bəli, m şəxsinin sonluğu m-dir. M varım, m verim, m darım. Pis pislik biz inanırıq, biz hədiyyədir. Sonra v şəxsi cəmdə və təkdə A, sonluğu nə ola bilər? Düşünürük. Bəli, Bu şəxsin sonluğu içi vərirsiniz, bişirirsiniz, qaynadırsınız. Və verirsiniz, inanırsınız, bəxdarsiniz, hədiyyə edirsiniz. Bu qədər asan. Aynı şəxsin sonluğunu xatırladaq. Düşünün. Pauzaə qoyaq. Belə. Aynı şəxsin sonluğu yatdır ani varad onlar bişirirlər qaynadırlar ani diyad onlar inanırlar ani darad onlar hədiyyə edirlər bu qədər başa